Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bugün buraxılış imtahanı 9-cu siniflərdə 1-ci mərhələdə iştirak etmiş suallardan biz təqdim edirəm, daha doğrusu yenidən təqdim edirəm. İzahımı bəyənməmişdim, özüm öz izahımı izlədikdən sonra bəyənməmişdim. Düşünürəm ki, onu bu şəkildə, bax, indi izah edəcəyim şəkildə təqdim etsəydim, daha səliqəli görünərdi. Videonu beğenenler olmuştu. Onlara öz derin teşekkürümü bildiririm. Ve yeniden təqdim edirəm misalımı. Bilirik ki, kvadratik funksiya y beraberdir ax kvadrat üstü qal bx üstü qal c veyahut y beraberdir a vurulsun x minus m'in kvadratı üstü qal n şəklində verilə bilər. Hansı ki, m'in onun grafikinin, yəni parabolasının təpə nöqtəsinin koordinatları adlanır. Bizə təqdim olunmuş funksiyalardan biri fx idi. Ski onun təpə nöqtəsinin koordinatları diaqramda verilmişdi. Rx funksiyasının bu şəkildə verilmişdi və onun da təpə nöqtəsinin koordinatları diaqramda qeyd olunmuşdur. İndi istəyirəm ki, funksiyanı mən 2 ədədinin kvadratı ayrılmış şəkildə göstərəm. Aydındır mı? Göründüyü kimi A birinci ədəd misalı 1-dir. Burada yerinə qoysaq M 4 yəni x minus 4-ün kvadratı 3 deqal M bu şəkildə yazdım. Görürsünüz ki, fx daha tez göründü. Rx funksiyasında yenə düz durumuzda A-nın yerinə 1 Təbii ki, Rx funksiyasını gördüyünüz kimi birinci ədəd misalı 1-dir. Bu şəkildə M-in isə 2,8-dir. Yerinə yazıram. Belə daha səliqəlidir. Öncəki videomda uzatmışdım biraz. Belə daha səliqəlidir. Sual belə idi. Fx və Rx funksiyalarının kəsişmə nöqtəsinin koordinatlarını tapın. Bilirik ki, kəsişmə nöqtəsinin koordinatlarını tapmaq üçün onları bərabərləşdirmək lazımdır, hörmətli izləyicilər. Bərabərləşdirdik və həll edək. X kvadrat minus 8x üstə qəl 16 üstə qəl 12 bərabərdir. Bunda açaq 2 ədədinin kvadratına görə. Belə. X kvadratlar islah olunur. Mənfi 4x bərabərdir. 12-lər islah olunur. Mənfi 16x bərabərdir 4. İndi koordinatını tapmaq üçün ya bunda fərqi yoxdur. Yerinə qoyub taparıq. 4 yazsaq, deyək ki, fx funksiyasında x-in yerinə 4 yazsaq, koordinat olacaq 12. Belə, bitdi. Belə daha səliqəlidir. Bu qədər. Sizə uğurlar.